Bugünün şagirdi, sabahın qəhrəmanıdır. Yarışlarda yaxşı özümü göstərməliyəm, çünki mən komandamdan bir yerdə biz udmalıyıq. Hər birimiz bu vətənin əsgəriyik. Əsgər andı içib yola davam edirik. Bu artıq bir yarışdır. Hər birinizdə uğurlar. Silahı birinci dəfə əlimə almışdım, maraqlı gəldim. Orta məktəblərin vətənpərvərlik yarışı. Mənim komandan qalib gəlməsi üçün hər şey edəcəm. Sabahın əsgəri 14 sentyabr 16:30-da